Yeri gəlmişkən Mətbuat Şurası Charlie Hebdo jurnalının ermənipərəst mövqeyi ilə bağlı bəyanat yayıb. Qeyd olunur ki, Charlie Hebdo'nun 2023-cü ildəki ilk sayında yayımlanan Pantürkizm yenə erməni meyitləri üzərində möhkəmlənmək istəyir sərlövhəli yazıda Cənubi Qafqaz regionundakı gərginliyi artırmaq, Azərbaycana və Türkiyəyə münasibətdə mənfi beynəlxalq ictimai rəy formalaşdırmaq istəkləri aşkar şəkildə özünü göstərir. Nəşrin yanaşması bölgədə sülhün bərqərar olması naminə həyata keçirilən fəaliyyəti heçə saymaqdır. Charlie Hebdo jurnalının Fransanın ermənipərəst dairələrinin mövqeyini əsas tutması, bu dairələrin regiondakı münaqişə ocağından yeni müharibə mühiti formalaşdırmaq istəklərinin istifadəçisi qismində çıxış etməsi onun seçdiyi üslubdan da aydın görünür. Bəyanatda vurğulanır ki, Fransada dərginin satira adı altında söz və ifadə azadlığından aşkar sui-istifadə cəhdlərinə qarşı zəruri ictimai reaksiyanın olmaması təəssüf doğurur. Azərbaycan Mətbuat Şurası Charlie Hebdo satirik jurnalının təfdiqəçi mövqeyini qətiyyətlə pisləyir.